Sizcə biz buludları necə etsək daha gözəl görsənər? Bu Sanki təbii bir buluddur. Ne bu, bu qaradan? Hələ ki onu boyamışıq. Rəngləsək qəşəng görsənər? Yox. Aa, rəngləsək daha qəşəng görsənəm. Axı bunları rəngləmişik, biz buludları neynəsək gözəl görsənər? Deyək, bu rəng deyək. Sizin fikirləriniz mənim üçün önəmlidir. Bu rəng deyək. Rəngləməkdən başqa neynəyə bilərik biz buludlara? Neynəyə bilərik? Mədinə, Uğur. Buludları neynəyə bilərik? Məndə bir şeylər var. Deyim. Pambıqla buludlarımızı kley ilə yapışdırsaq, perfect. Çox gözəl görsənər. Əlbi çək. Gönə qəşən görsənir. Sanki burada həqiqətən bulud varmış kimi görsənir. Düzdür? İndi nə edirik? Kleyimizi gətiririk. Buludlarımızın üzərini pambıqla yapışdırırıq. Necə fikirdir? Çox ağla. Aferin. Kleydən biraz çox vurmadır. Çox vurdu. Yemək istəyirəm. Sevdiniz bugünkü dərsi? Bəli. Əllərinizə sağlıq.